Salam dostlar, Zarafat Zarafatanın ikinci sezonunun ikinci seriyasına hamınız xoş gəlmisiniz. Bugünkü qonaqlarımız hamınızın gördüyü kimi Zarina Qurbanova, Sevinc Abbasova, Xanım Əliyeva və Gülzar Felis. Felis, hə, Gülzar Felis. Komandamızın adı nədir qızlar? Ulduzələr. Ulduzələr. Yəni. Ulduzələr, bəli, çox xüsusi. Parıldayırıq da, birazdan parıldayacaq. Siz görmürsünüz. Mən bilirəm, axırımız nə olacaq. Xoş gəlmişsiniz. Neyiniyə, başlayaq. Başlayaq. Oğlanların ayrılanda heç vaxt itirmədiyi qız tipansıdır. Hansı? Padruqası olan qız. Nə gözləyir, sağ ol. Əsəbdən ağlayıb makiyajını silən qız oğlanı nə deyir? Nə deyir? Sən hələ mənim o bir üzümü görməmsən. Motivasiya mənbəyi qadınlar olan azərbaycanlı kişilərin uğur qazandığı oyun hansıdır? Hansı? Şaşki. Bir dəyəm. Aha. Mən eləyəm. Hazırsınız? Bilməm, mən hansını eləyəm. Bir dəqiqə, mən hazır deyiləm. Azıq mağarasında ərinə acıq eləyib, ata mağarasına gələn qıza atası nə deyib? Nə deyib? Cavabı itirdim bir dəqiqə, hə? Sən gündüz. Nə deyib? Ocağını söndürmə, qızım. Bəli. Zarina. Şadam. Oğlanların ən çox üzləşməyə qorxduğu sual hansıdır? Hansıdır? Telefonu ver bura. Telefonu ver bura. Ver telefonu bu dedi. Telefonu ver. Vermirəm. Ayrılırıq. Hər səhər 13 santimetr uzanan şey nədir? Nədir? Sən fikirləşdin, dör. Bambuk ağacıdır. Ay, səni dəcəl. Oğlan qızla tək qalmaq istəyəndə dediyi cümlə hansıdır? Hansıdır? Balam, adam olan yerdə çox tıncıxıram, ey. Valla tıncıxıram. Yaxşı iş görəndə onza nə deyirlər? Nə deyirlər? Halal olsun. Hay. Ayə kimdər deyib? Hay. Nə? Ayə kimdər deyib? Ayə kimdər deyib? Kim? Ana bacısı oğlu. Vadalazlar çox içəndə nə çağırırlar? Nə çağırır? Qayıq sürücüsü. Belə qəşən gedib. Səs ol. Talih Yüzbəyov restorana gedib nə yiyib? Nə yiyib? Tuluğunu doldurub. Mən oxuyacağım, qorxuram ki, boşa düşməyən. İlk görüşdə fikri başqa yerdə olan həkim hansıdır? Proktoloq. Sonda da kekülacağım. Parket zavodunun direktoru parket ustasına nə deyib? Nə deyib? Əziyyətimi yerə vurma. Pis deyildim. Kəlməsi qızı oğlanlar kimlərdir? Kim? Lombard işçiləri. Ulduz metro stansiyası haqqında yazılan kitab hansıdır? Hansı? Yüzülün tənhalığı. Pulu olmayan adam arada qalır. Küçədə. Məcburiyyət qarşısında. Qadınların bütün kişiləri susturduğu,
Və gözü kölgəli etdiyi yeganə silah hansıdır? Hansıdır? Scream. Screambook. Oğuz elində Dədə Qorqud igidlərə ad verənə kimi igidləri necə çağırırdılar? Necə çağırırdılar? User 1, user 2, user 3. Pistəyəsən, babaqsan. Sən də. Prost gəlin və sağlan. Hə, başla. Emil Musayev təzə tanış olduğu qızı kinoya dəvət etmək istəyəndə ona nə deyir? Nə deyir? Marvel-lə aran necədir? Emilin yaralı yeri. Sələmçilər trenajorda nə məşq edirlər? Nə məşq edirlər? Faizə işləyirlər. Yaxşısan. Bir qızın bir il 6 ay gözlədiyi şey nədir? Bir şey var ya ağımda, nə? AliExpress-dən verdiyi sifariş. Fikirləşdiyimiz də öyrə sox. Bəs müəllimlər trenajorda hansı məşq edir? Nə hansı? Quru maaşa işləyirlər. Yetimlər. Oğlanların sağ əlinin daha çox inkişaf eləməyinin səbəbi nədir? Nədir? Nolətdir ölə. Dur bas. Salam. Salam. Hazırsan? Hazıram. Həyatımı. Can, hazır belə balam. Yox, hazıram. Hə, can. Titanikdə Jack-ə əsəbləşən Roza nə deyib? Nə deyib? Sən danışma, danışdıqca batırsan. Yəni, udmaq istəyirsə, biz duraq çəkilək qırağa da, yəni. Oğlanların ən faydalı olduğu müddət nə qədərdir? Nə qədərdir? 30 saniyə. Fuad, neyəcək? Ama yaxşıdır. Hazırsınız? Hazıram. Nə gözəl. Hamını qorxudan ölkə hansıdır? Hansıdır? Bə. Birləşmiş Ərəb Əmirlikləri. Bə. Qadınların halından anlayan yeganə təşkilat hansıdır? Hansıdır? Bu şəhərdən kollektivi. Azərbaycanlı olub Azərbaycanda əcnəbi həyatı yaşayan azərbaycanlı kimdir? Kimdir? Ramin Abbasova. Çadaq açan oğlan. Aha, üçün ürəyim gedir. Haydi, külək bizi incib. Onda birinci gün zəng məliyəm də sizə indi. Real həyatda yoxsa Saşal Şəbərləkdə, Instagramda yazırlar. Yaxşı, o bilet söhbəni qaydaq. Kütləvi şəkildə quş buraxılan tədbir hansıdır? Son zəng. Pis ilə yaxşının tək yaşadığı ev hansıdır? Necə? Pis ilə yaxşının tək yaşadığı ev hansıdır? Hansıdır? Xeyir Şərəvi. Arxasını göstərib pul qazanan adamlar kimlərdir? Kimlərdir? Dirijorlar. Bütün əhəmiyyətli izahlara kapşonla gedən adamlar kimlərdir? Kimlərdir? Masonlar. Hə. Nəsə normal bir şeydir də, bu hə, uzandı. Yox, belədir. Emil Musayevin sevdiyi cizgi film personajı hansıdır? Hansıdır? Büründük. Sezar həyata ikinci səfər necə gəlib?
Necə gəlib? Salat kimi. Hitler bir şəkildən yol soruşanda şəkildə başa düşməyib nə deyib? Nə deyib? Hangi Hitler? Cadugərlər çox çəndə nə edir? Nə edir? Küpünə girir. Qəşəngi. Kompüter arxasında olan bir oğlanın sağ əli niyə görünmür? Niyə görünmür? Çünki əməliyyatda istədiyi qıza verib. Mən duram, bir də bura gəlməyəcəm. Əla. Lezbiyanlar hansı çörəyi yiyə bilmir? Dedim. Nə hansı çörək? Ər çörəyi. Əkinçilərin ən çox sevdiyi qadın hansıdır? Hansı? Yağış qadın. Azərbaycan dili, ədəbiyyat, tarix və coğrafiya müəllimlərini şagirdlərinə elədiyi kömək necə adlanır? Necə adlanır? Humanitar yardım. Hə, onu bilmiyib. Orada səhv adamı elədim mən. Teoriz kimi şübhəli bilinib, tutulan adamın məni niyə tutmusuz sualına qadın polis işçisi nə cavab verib? Nə? Sən özün yaxşı bilirsən nə olub. Zarafat elə deyə bilin, təsən öldürür. Mənə birini xatırlattın ya. Yadda öldü söhbət. Ekstrasenslər içəndə kimə zəng vururlar? Kimə? Gələcəkdəki sevgilisinə. Yaxşı, gülmə. Görüşə piyadə gələn oğlanın maşını hardadır? Harada? Dostuna verib. Qazaqda işlənən sözlə müalicə metodu hansıdır? Ağrın alayım. Qadan alayım. Sizin alayım bir də. Yaxşı. İzləndə işlədə dağılışırdı. Dur. Amma nə? Sözdən mi? Yaxud da qalayım. Adıyasın bu tarafa. Yoxdur deyəsən. Adına zarafa söyləyək. Kimdə var artıq Veysel Möldə? İstəyəm sizə. Çox bilən həndəsə müəllimləri neyinir? Çox bilən həndəsə müəllimləri neynir? Neynir? Çərçivədən çıxar. Dur, nə çəkirsən? Bir yaxın, yaxın. Başlayayım. Başla. İnsanı tələsdirən hormon hansıdır? Hansıdır? Testosteron, testosteron. Testosteron. Ay, yutkamı zönürsən kızlar. Bak. Yaxşısa. Günü gündən dala gedən müğənni hansıdır? Hansıdır? Michael Jackson. Hazırsan? Bəli. Başını yerləsən, başa düşəcəm. Yəni, bütün qızların playlistində olan mahnı hansıdır? Hansıdır? Koray Avcı, sən. Oy, miqat elə deyəcə özünə cəhəm. Məndə yoxdur. Sən çünki xarıbsad. Qədər aldı. Hə. Elə birini eləyib gedəcəm, elə. Diyan, elə mən səni eləyəcəyim indi, gözlə. Diyan bir dəqiqə, gəl bura görmək. Ya, xanım, şey, yəni... Hə, həyatım. Oğlanların ən çox sevdiyi film hansıdır? Hansıdır? Evdə tək. Hə, ona görə mən də tam gülə bilmədim, ona görə. Bir Kürdəmirlinin ən çox sevdiyi zarafat hansıdır? Hansıdır? Soyuq zarafat.
Yaxşı. Bu yaxşı idi. Çox sağ ol. Rafael İskəndərovun oğluna məsləhət bildiyi video hansıdır? Hansıdır? Amanın bir günü. Bu ikinci daha bax sayıram. İki ruh bir-biri ilə sporlaşanda biri o birinə nə deyir? Duxun çatır, vur. Gərək sən oturardın burada. Sən yox, Seva. Gəldə sənsən. Yox, heç kim. Bir dəqiqə, hə. Ləkin, nə, tutma, onu vəzə vəzə. Hə, nəysə. Kürdəmirdə 40 dərəcədə istidə xidmət edən əskər telefonda sevdiyi qızla danışanda ona nə deyir? Soyuq sözlər nə deyir? Sən isti yerində yatırsan, mən isə Murov dağının başında səni qoruyuram. Əriyirəm, sən daha gülməli. Bodybuilder, ha? Deyilmiş ən romantik söz nədir? Sizin elə bir muskulunuz nədir? Durun deyim də. Angela Merkel toya gedəndə stilist ona nə geyindirir? Nə geyindirir? Siyasi don. Bir qırmızı paltarlı qızın kimdən zəhləsi gedir? Kimdən? Digər qırmızı paltarlı qızdan. Çox belə... Biz lob dedik. Kişilərin həyatda ayda bir dəfə baş verən sancılı proses hansıdır? Kişilərin? Hə. Hansıdır? Hansıdır? Sancı tuturuyor onları. Maşar o da öyrəndi. Cinayət edən ilanı nə edirlər? Nə edirlər? Məhkəmələrdə süründürürlər. Əgər İstanbula gedib görməli yerləri görməmisənsə, hansı aydasan? Hansı nə deyəm? Ayda. Mesit. Hansı aydayam? Balayındır. Başın çox qarışdı burada. Çox ağır oldu, yəni çox ağır oldu. Çox ağır oldu. Balaca uşaqların ən çox sevdiyi paytaxt hansıdır? Əddis Əbəbə. Son nə idi abəsələsi? Götür məni saxla. Qızları yolundan döndərən şey. Nə? 50% indirim. Ağadadaş Ağayevin Siyam əkizlərinə oxuduğu mahnı hansıdır? İkimizdə bir ürək var, yarı səndə. Gülməyəcəm. Yaxşı. Cəmiyyətdə qadınların kişilərə uduzduğu yeganə şey nədir? Nə? Avtobusdakı arxa sıra. Kəşfiyyatçı olan Qaraqan komandirə rasiyada nə məruz eləyir? Nə məruz eləyir? Onlar oturub kafedə mən küçədəyəm. Onlar oturur kafedə, mən küçədəyəm. Onlara gəlir isti yeməklər, mən şaxtadayam. Gülür, əfsir. Gülmürəm. Xanım lazım deyir, Allah. NASA-da işləyən işçiyə müdür nə deyir? Nə deyir? Səndən yerdən göyə qədər razıyam. Çox trip atan qız, kafedə ofisiant ona nə istəyirsiz sualı verəndə, qız nə deyir? Nə deyir? Nəysə, boş ver. Güldü, yes, güldü. Bayaq kiydi qalmışdın. Bəli dostlar, daha bir zarafat zarafatanın sonuna gəldik. Bu səfər isə qonaqlarımız Ulduza komandası qalib gəldi. Gəlin onları almışlayaq. Yavru olduq.
Bəli dostlar, daha bir zarafat-zarafatı verilişinin sonuna gəldi. Bu səfər də qonaqlarımız Ulduza komandası qalib gəldi. Gəlin onları alqışlayaq. Bravo! Və bəli dostlar, siz də ən yaxşı zarafatlarınızı rəydə qeyd edin. Ən yaxşı reaksiya görmüş zarafatın sahibi növbəti verilişlərdə bizlə yarışmaq şansı əldə edəcək. Sağ olun, növbəti görüşlərə dək.